zamanın sahibi gelmezse kıyamet gelmez. Zamanın sahibi gelmezse kıyamet gelmez. O zuhur etmese dünyaya adalet gelmez. Bir ibadet eleyen çirkin əməllər ki edər, o kəsin dadına məhşərdə ibadet gelmez. Qoya bilməz qədəmin bir nəfər İslam'a. Əgər ta ki Allah onu etməzsə hidayət gəlməz. Əli haqq bilədi, haqq da əli inan, bunu bil. Sonu haqq olmasa ardınıza imamət gəlməz. Üzüyün ki ruhu halında zəkat verdi. Əli bu sübut etdi, hər əldən bu səxavət gəlməz. O kəsdir ki göz açdı müqəddəs yerdə, o məkan ki ora tük boyda fəlakət gəlməz. Sən dua eylə ki Ruslan, səni sevsin Allah, çünki o sevgidən insana xəyanət gəlməz. Çünki o sevgidən insana xəyanət gəlməz. Sağ olun. Fərqi yoxdur. Burada nə var sənin üçün? Bir də Tural qardaşımız Türkiyədən gəlir. Gələcək ora, qoy bu da gəlsin ora. Allah kömək olsun. Sənin 10 günün gedir ora. Sağ olun. Aşığın eşqini məşhur günə göstərdi bu yer. Xəstə aşiqlərə hər dəfə şəfa verdi bu yer. Torpağa məsum imam qanı düşən yerdi bu yer. Buradır kərb-i bəla, fasıq yariyatı. Burada Həzrət Əlinin qolsu dənəmi. Bura məzlum Hüseyin canı verən ünvandır. Bura qurbancaha bənzərdi, imam qurbandı. Bura minlərlə mələk, cin, bəşər heyrandı. Buranın türbətini huri görər, şükür eləyən, Fatimə zikr eləyən, adı o da zikr eləyən. Burada Əbbas ağa tək cüssəli cəngavər olur. Burada Abdullahın oğlu Vəhəbən Əkbər olur. Burada hür cəngə girib. Burada Əli Əsqər olur. Allahın dinini qan ilə uzaldırdı bura. Həzrəti Zeynəbi bir gündə bozaldırdı bura. Zeynəb öz qardaşının qəbrini gəzdi, aradı. Zeynəb öz qardaşının qəbrini gəzdi, aradı, üz qoyur türbətə ərz etdi ki, qəlbim yaradı. Bilmirəm kəlb-i bəladır, vətənim ya haradır, getmirəm Yəsrübə qardaş, gülüzarımdır bura. Burada sən varsan, əgər dövlət varımdır bura. Zeynəbin qəlbini qardaş qəmi etmişdi kəbab. Zeynəbin qəlbini qardaş qəmi etmişdi kəbab, 6 aylıq balası məzərə düşmüşdü rübab. Əmi səsdirdi rüqəyya, amma gəlmirdi cavab, Fatimə gülləri bir vaxta solan yerdi bura, xəstə səccad ağanı dərdə salan yerdi bura. Anamız dərs verir, bey şah, tərəfdarın olaq. Anamız dərs verir, bey şah, tərəfdarın olaq. İzni ver, biz qapımın nökəri qəmxarın olaq. Şəhriyar etdi dua, bir dəfə zəvvarın olaq. Gələrik qəbrümün üstə qara köynək giyərik. Cəmin aşıqlər adından bir Hüseyin vay deyərik. Halkı sizlər, sağ olun, sağ olun. Allah, sağ olun, bizə qəbət versin.